Salam aleyküm. Necəsiz? Sağ ol, laf əla. Bunu toyuq düzəyə yığırsınız yoxsa Toyuqçu üçün, toyuq düzə üçün? qaz cücələri üçün, Qazlara. Hə. Hə, qazların düzəsinə. qazdan cücələrini. Neçə dənədir? 11 dənə. Maşallah, maşallah. Daha bərəkətli olsun. Sağ ol, sağ ol. Bu qazların bir dənə səsi var. Hə. Qəq, qəq. Onlar səhər tezdən duranda beynimizi xarab eləmir. Nə yaparız, ilham alırıq onun səsindən. Valla. Valla. Sakitlik, rahatlıq. Sakitçilikdə başlayırlar qaqa eləmir. Sonra gəlir. O da bir muzikadır da hesab elə ki, qulaq asırsan özün üçün dincəlirsən. Həqiqətən indiki muzikaya qulaq asmaqdansa elə Ona qazların min dəfə. muzikası daha yaxşı. Allah, laf yaxşı, əladır. Allah Sağ köməyiniz olun, olsun. sağ olun. Adınız nədir dayı? Adım tapdıqsın. Tapdıq dayı. Haycan. Sizi tapıblar. Yəqin ki, tapıblar da. Xudadan. Xudadan. Xudadan xeyirli. Evet, sağ olun. İnşallah. Siz də övladlarınızı xeyirli Evet, tapasınız, həlbəttə, nəvə sağ ol. nəticə tapasınız inşallah xeyirlisi ilə. Mənim də nəvə nəticəmdir. Allah, Allah hamınızı sağ saxlasın. olasın, sağ olun. Tapdıq dayı. Haycan. Bax, belə bir həyatı bir sual sizə. Buyurun. Dərd çəkmək həyatda insana nələri öyrədir? Dərd çəkmək insana demək olar ki, yaşayışı həyatı öyrədir. Əgər dərd çəkməsən, dərd də çətinlikdən olur, çatışmamazlıqdan olur, müəyyən problemlərdən olur. Əgər o problemləri həll eləməkdən də dərd çəkirsən, qəmlənirsən, sonra baxıb görürsən ki, hə, o problemləri həll eləmək lazımdır ki, dərdin azalsın. İşarət görsədir də sənə yönləndirir ki, Yəni, bu haqq hesablardan aralaşmaq üçün gəl fikirləşəsən. Onlardan qurtarmaq üçün dərddən, bəladan dərd ağır şeydir. Onlardan da qurtarmaq üçün insanın fikrini, zehnini, hamısını ona yönəldir ki, onlardan qutar. Onun üçün də indi bu saata başdan ayağa hər tərəf dərddir. Ancaq çalışmaq lazımdır ki, istiqamət götürəsən, o dərddən uzaq olasan, şənlənəsən. tapdıq dayı vaxtı ilə hansısa bir dərdə düçar olub ki, onu həqiqətən də əlindən tutub ki, tapdıq belə yeri. Cavanlıq vaxtlarımızda olub. Hansıdır o? O əskərlik vaxtlarımızda çox belə Əskərlikdə dərd olur. dərdləndə əskəriyə gedən vaxtlarımızda Yəni problemlər. problemlər olur. Yəni kənddən getmiş adam olmuşuq. Rus dilini bir o qədər bilməmişik, istədiyimizi eləmişik. Sovet hökumətinin vaxtı olub. Sonra bizə yol göstəriblər ki, ha, yavaş-yavaş rus dilini öyrənmək lazımdır. Orada hökuməti qanun qaydaya tabe olmaq lazımdır. Birinci dəfə çətinliklər olurdu. Sonra o çətinliklərdən sonra yavaş-yavaş istiqamət götürüb dərddən buradan uzaq olmuş. Bir də ki, kənd Keçmisiniz də o dərdləri. keçmişik. Həyatı dərindən dərk edirsiniz indi. Dərin dərk eləmişik. İndi nəvəm var, evlatlarım var. İndi İndi onları öyrədirəm ki, dərd çəkməsinlər. Onları başa salıram ki, belə yolla getməyin, belə yolla gedin. qulaq Düz asırlar. yolla gedin. Hər halda asırlar əlbəttə. İndi o qulaq asmaq bizə də cavanlıqda, uşaqlıqda çox şey Həmişə. deyilib. İndi gərək o daş başa dəyəndən sonra Hə. deyirsən ki, ağrıtdı. Ağrıdır. İndi gəlib başa dəyənə qədər biraz çalışasın Onu da dəyməyin. anlamır axı bəzilər. İndi o da cavan olanda anlamırlar. Bir balaca Ay, baş daşa dəyəndən sonra Nə anlayırlar. bilsin ki, o babasının başına tər daş dəyir. İndi o da gəlir yavaş-yavaş başa O salar. daşdan xeyirli xilas olar inşallah. Başa salar. Sağ olun. Sağ olun. Sağ olun. Yorulmayasın. Allah Şu kömək zaman da olsun. olsun. Sağ olun.